gənclər maq efirdədir. Dünyamız günü-günə rəqəmsallaşır. Artıq bütün sahələrdə süni zəka hökm sürməyə başlayır. Rəqəmsal dünyada əmək bazarında insan əməyinin qalması və mövcud durumun müsbət dəyərləndirilməsi üçün hamının rəqəmsal bacarıqları olmalıdır. Bugün maqda 4-cü sənaye inqilabında insan əməyindən danışacağıq. Bəli dostlar, artıq qonaqlarımız studiyamızdadırlar. Xoş gəlmisiniz. Nərmin xan, bir il ərzində 10 min nəfər Coursera platformasından ödənişsiz təhsil alacaq. Artıq 7 min nəfər faydalanıb. İstəyərdik, ümumiyyətlə, layihə barədə bizə ətraflı məlumat verəsiniz. Təşəkkür edirəm. 4C Akademiyası layihəsi İqtisadiyyat Nazirliyi tabeliyində 4-cü sənaye inqilabının təhlili və koordinasiya mərkəzi, Elm və Təhsil Nazirliyi tabeliyində Təhsilin İnkişafı Fondu və Coursera şirkətinin birgə təşkilatçılığı ilə həyata keçirilir. Layihə çərçivəsində ümumilikdə bir il ərzində 10 mindən çox vətəndaşın yararlanacağı nəzərdə tutulmuşdur. Layihənin əsas məqsədi ölkəmizdə rəqəmsal bilik və bacarıqların inkişafı, qabaqcıl texnologiyalar sahəsində biliklərin artırılması və əmək bazarında ixtisaslı kadrların yetişdirilməsinə töhfə verməkdir. Hazırda layihəmizin 7-ci kohortu, yəni 7-ci hissəsi davam edir və indiyədək 7 mindən artıq vətəndaşımız layihədən məzun olmuşdur. 4C Akademiyası layihəsi çərçivəsində 40-dan çox dünyanın top universitetləri və bir neçə top beynəlxalq şirkətlərin kursları təqdim olunur. Bu universitetlər ABŞ-ın Illinois, Michigan, Yale, Duke universitetləri və Google, Meta, IBM kimi qlobal iri texnoloji şirkətlərdir. Layihə çərçivəsində həmçinin rəqəmsal nişan dediyimiz digital bəclər təqdim olunur. 8 müxtəlif mövzu üzrə biz rəqəmsal bəclər təqdim edirik. Və bu nişanların əsas mövzuları süni intellekt, generativ süni intellekt, STEM, rəqəmsal transformasiya, data analitikası kimi mövzulardır. Və indiyədək artıq 50-yə yaxın vətəndaşımız rəqəmsal nişan əldə etmişdir. Bu rəqəmsal nişanları və ümumiyyətlə əldə olunan sertifikatları vətəndaşlarımız öz CV-lərində, rezümelərində və sosial media hesablarında bölüşür. Bu da təbii ki, həm onlar bölüşməklə digər necə deyirlər, istifadəçilərdə müəyyən bir motivasiya yaradır ki, onlar da bəlkə də məlumatlı olurlar o sosial şəbəkələrdəki paylaşımlardan. Onlar da gəlib sizə qoşula bilərlər. Biz yenidən sizinlə davam edəcəyik. Mən istəyirdim ki, bizim artıq necə deyirlər, bu layihənin məzunları burada əyləşib, onlara da bir həm söhbət olaq. Sənin çağım, sizlə başlayaq. Ümumiyyətlə, necə oldu ki, bu layihəyə qoşuldunuz və layihə müddətində hansı təcrübələr əldə etdiniz bundan bağlı məlumat? Əslində bu mənim bu layihədə ilkin iştirakım deyil. Daha öncə 2020-ci ildə yenə mən bu layihədə iştirak etmişdim. Tələbəlik illərində özümü daha çox inkişaf etdirmək istəyirdim və Coursera proqramına və belə bir layihəni görəndə mütləq şəkildə iştirak etməyim lazım olduğunu düşündüm. Mən indiyə qədər bir çox beynəlxalq kursda iştirak etmişdim və əsasən bir neçə prioritetim var idi. Mən hal-hazırda magistr 2-ci kursam və dissertasiya yazıram. Dissertasiyanın düzgün yazılma forması necə olmalıdır və nəyi necə və harda axtarmalı olduğumu əsasən mən araşdırırdım və burada mənə çox faydalı olan 3 kurs keçdim ki, düzgün research paper necə yazılmalıdır, hansı universitetlərdə necə tələb edirlər və əsasən ikinci prioritetim də o idi ki, mən doktoranturaya hazırlaşıram indi və burada məsələn normal şərtlər altında Washingtonun hər hansısa bir professorunun, müəllim heyətinin mən dərs metodologiyası, dərsi necə formada idarə edirlər, necə keçirlər öyrənməyim biraz çətin məsələ idi. Amma burada belə bir şey var idi ki, həmin bizim keçdiyimiz proqramlarda, kurslarda həmin universitetlərin öz professor və müəllim heyəti dərsləri keçirdi və mən orada artıq məsələn Washington Universitetinin Pensilvaniya Universitetinin professorunun dərsi nə formada keçdiyi, nə formada tədris etdiyini rahat bir şəkildə görə bilirdim. Və bu mənim üçün çox önəmli idi. Çünki mən gələcəkdə doktoranturada elmi rəhbər seçimimdə bundan faydalanacağam. Nə qədər müddət davam elədi sizin necə deyirlər layihədəki fəaliyyətiniz və daha çox hansı bilgiləri əldə elədiniz, eyni zamanda hansı mövzulara üstünlük verdiniz? Mən əsasən mənim magistr dissertasiyam Azərbaycan Respublikasının gömrük tarif sisteminin hüquqi təminatının təkmilləşdirilməsi istiqaməti idi. Və mən bununla əlaqədar daha doğrusu işlədiyim sektor isə supply chain, yəni tədarük zənciri sektorunda tender mütəxəssisi olaraq fəaliyyət göstərirəm və mən əsasən kommunikasiya bacarıqlarımın inkişaf etdirilməsində düzgün tədqiqat aparmaqda istiqamət də gedirdim və menecment skills bacarıqlarının inkişafı istiqamətində kurslara üstünlük verirdim. Bəli. Üstünlük verdiniz və bu bilikləri əldə etdiniz deyə bilərik. Nərmin xan, mövzulardan söz açdıq. Daha çox hansı mövzularda, necə deyirlər, kurslara üstünlük verirdilər, necə deyirlər istifadəçilər?
Artıq bir ilə yaxındır ki, bizim layihəmiz davam edir. 2023-cü ilin sentyabr ayından start verilmişdir və ən çox maraq olan mövzular süni intellekt, data analitikası və xüsusilə də orada spesifik proqramlar, hansı ki, Python kimi, C++ kimi bir neçə proqramlaşdırma dillərinə xüsusi maraq var. Bundan əlavə soft skill, yəni yumşaq bacarıq mövzuları, kommunikasiya, liderlik kurslarına xüsusi maraq var və həmçinin bizim layihə çərçivəsində İngilis dili kurslara da təqdim olunur ki, istifadəçilərimiz arasında bu da böyük bir maraq toplamışdı və İngilis dili kursları böyük bir həcmdə orada enrol olunur və bitirib sertifikatlar əldə olunur. Hər hansısa bir rəqəm, statistika varmı, məsələn, müraciət sayında və yaxud necə? Əlbəttə ki, indiyə dək artıq 2500-dən çox sertifikat əldə edilmişdir və bayaq da qeyd etdiyim kimi 50-yə yaxın digital badge əldə edilmişdir. Mütəmadi olaraq bəs bu cür məsələn məzunlarla əlaqələriniz olurmu və yaxud hansı geri dönüşləri alırsınız? Bəli, biz daxildə monitoring sistemi aparırıq və indiyə dək məzun olmuş 7000 nəfər arasında mütəmadi olaraq sorğular keçirilir, onların layihə ilə bağlı təklifləri dinlənilir, həmçinin onlara hər hansı bir müxtəlif dəstəklər verilir, bu barədə mütəmadi monitoringlər həyata keçiririk. Əla. Biz indi layihənin üstünləri barədə istəyərdik danışaq, amma ondan öncə mən yenə də bir sıra xanımı söz vermək istəyərdim. Çünki bizə də maraqlıdır sizin təəssüratlarınız, siz necə qoşuldunuz və ümumiyyətlə bu necə deyərlər oradakı kursdakı fəaliyyətinizin periodu barədə bizə məlumat verəcəksiniz. Buyurun. Mənim qoşulmağım sırf iş müstəvisində olub, Milli Elmlər Akademiyası və Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyinin arasındakı əməkdaşlıq çərçivəsində Milli Elmlər Akademiyasının ayrı-ayrı təşkilatlarının əməkdaşları cəlb olundu. Milli Elmlər Akademiyasının əzində Respublika Seismoloji Xidmət Mərkəzində Elektron Xidmətlər Şöbəsinə mən rəhbərlik edirəm və adından da göründüyü kimi, yəni artıq burada müasir proqramlar, yeni tətbiqlər, yeni data proqramlar gəlməli idi və mən 3 istiqamətdə orada kurslar oxudum və deyim ki, sizə artıq bəzi kursları öz işimizdə biz tətbiq edirik. Burada kommunikasiya məsələləri var, data analitik, çünki biz proqramlarla bilirsiniz ki, bizim sahədə bütün məlumatlar proqramlarla emal olunur, yeni proqramların cəlb olunması. Sosial media marketing, o da bizim işimizin bir hissəsidir və o istiqamətdə də mən bir neçə proqram oxumuşam və təbii ki, süni intellekt. Çünki bu dəqiqə hal-hazırda bütün dünyada süni intellektin artıq iş sahələrinə gəlməsi məsələsi həm bunun üzərində iş gedir, həm də müzakirələr gedir. Süni intellektin tətbiqi, gətirəcəyi yeniliklər, süni intellekti öyrənmək üçün biz nələrə hazır olmalıyıq və süni intellekt proqramlarının ilkin tətbiqi deyə bilərəm ki, artıq biz öz şöbəmizdə artıq bir proqramdan istifadə edirik və çox da gözəl nəticələri var. Ümumilikdə bizim 5 nəfər əməkdaşımız iştirak etmişdi. Bizim şöbədən 3 nəfər və digər ki, şöbədən də əməkdaşlar. Mən hər kəsə tövsiyə eləyərəm ki, bu proqramlardan istifadə eləsinlər Coursera-nın təlimlərindən. Çünki bu çox rahatdır həm də. Çünki işdən sonra mən özüm məşğul olmuşam. Baxmayaraq ki, hər kəs də təəccüb yaradır ki, işləyə-işləyə bu qədər sertifikatları almaq və bilirsiniz ki, rəqəm olaraq neçə? Bəli, mən 20 top universitetdən, xarici top universitetdən 32 sertifikat almışam və 2 beynəlxalq 10.000 qızıl adam qadınlar üçün proqram var, dərslər. İkisini orada da 2 dənə dərsi bitirmişəm artıq və növbəti mərhəliyə yəqin ki, biz davam eləyəcəyik. Biz ilkin olaraq pilot layihədə başlanğıc səviyyə kursları oxumuşuq. Bunlar hansı ki, 4 həftəlik, 6 həftəlik, 8 həftəlik kurslar idi. Amma sadəcə yenə də deyirəm, orada zaman konkret qoyulmur. İstədiyin qədər oturub məşğul ola bilərsən, sadəcə məqsəd olmalıdır, iradə olmalıdır və yenilikləri öyrənməyə maraq olmalıdır. Ən əsası odur. Biz istər-istəməz o prosesə doğru gedirik. Ən yaxşısı odur ki, bəri başda öyrənərək gedək və növbəti mərhələdə biz böyük müddətli kurslar yəqin ki, oxuyacaq. Nərmin xanım bizə bu barədə yəqin dəstək verəcəklər və mən hər kəsə tövsiyə eləyirəm ki, əgər belə bir şansı yaranıbsa, oxusun. Mən özüm hal-hazırda indi də davam eləyirəm orada, çünki işimin bir hissəsidir sosial marketing və ingilis dilində jurnalistika. Yəni bizim jurnalistika
jurnalistika fakültəsində təhsil alan tələbələrimizə də elə bu veriliş vasitəsilə gənclərimizə tövsiyə eləyərdim ki, orada həm ingilis dilində dərslər var, yəni ingilis dillərini təkmilləşdirə bilərlər. Mən özüm də istifadə edirəm və ingilis dilində jurnalistika çox maraqlıdır, çox gözəldir və dünya səviyyəsində artıq bir belə deyək, media nümayəndəsi olmaq üçün lazım olan bütün baza əsasları verir. Bəli, bir çox sahələri özündə ehtiva edən bu layihə barədə biz əslində danışırıq. Nərmin xanım, əsas üstünlükləri desək, bunlar nələrdir bu barədə? Kursora platformasının ən böyük üstünlüklərindən biri oradakı kursların əvvəlcədən rekord olunmuş və sistemə yerləşdirilmiş olmasıdır. Bu da hər kəsə imkan verir ki, qeyri iş vaxtlarında, qeyri iş günlərində kurslardan yararlansınlar. Əlavə olaraq platformanın mobil aplikasiyası var ki, mobil aplikasiyanı yüklədiyi zaman hətta internet olmayan yerlərdə belə biz download etdiyimiz yüklədiyimiz kursları internet olmayan çox ucqar ərazilərdə, təyyarədə belə biz həmin kurslardan istifadə edə bilirik və sertifikatlar əldə edə bilirik. Bundan əlavə ömür boyu öyrənmə dediyimiz, yəni bizim layihəmiz çərçivəsində də bildirim ki, yaş limiti yoxdur və ən gənc istifadəçimizin 9, ən yaşlı istifadəçimizin isə 73 yaşı var. 73 yaş. Bəli, və bu da Kursora platformasının ən böyük üstünlüklərindən biridir ki, heç bir məhdudiyyət yoxdur orada və hər kəs öyrənə bilər istənilən mövzuları. Bütün bunlar 4C Akademiyasının, o cümlədən Kursora platformasının üstünlükləridir. Yəni, yaş baxımından əslində məhdudiyyət olmamağı çox yaxşıdır ki, elə 73 yaşlı bir insan da əslində gənclərə bir stimuldur ki, yəni o yaşda bir insan bunu öyrənməyə çalışırsa, niyə də gənclər öyrənməsin və özlərini inkişaf elətdirməsinlər? Lalə xanım, istəyirik sizi də dinləyək, sizin də təcrübələriniz bizə maraqlıdır. Mən hal-hazırda məlumat analitiki olaraq çalışıram. İşimdə tətbiq edə biləcəyim yeni texnologiyalar öyrənmək və yumşaq bacarıqlarımı da inkişaf etdirə biləcəyim bir kurs axtarışındaydım açığı. Sosial mediada görürdüm bu 4SIM Akademiyası barəsində və bu layihə barəsində bir neçə postlar paylaşılmışdı. Amma LinkedIn-də mən bu postu, yəni bu layihənin postunu gördüyüm zaman mən də müraciət etməliyəm dedim və bilavasitə LinkedIn üzərində mən bu layihəyə müraciət etdim. Çox qısa zaman sonra mənimlə əlaqə saxladılar və artıq oradakı müxtəlif kurslardan yararlanmağa başladım. Təxminən bəziləri qeyd etdiyi kimi, bəziləri üçün qısa ola bilər, amma mənim üçün həqiqətən də çox faydalı bir dövr idi. Tam 6 həftəlik bir proqram idi və bu proqramda həm yumşaq bacarıqlarımı, həm texniki bacarıqlarımı inkişaf etdirə bildim. Xüsusilə dediyim kimi, mən məlumat analitik olaraq çalışıram və data sektorunda, yəni məlumat sektorunda istənilən sayda kurslar mövcuddur və platformalar da eyni şəkildə. Amma Kursora platformasının bir neçə üstünlükləri var. Xüsusilə Nərmin xanım qeyd etdiyi kimi, həm offline şəkildə izləmə imkanı var, həm bir neçə məşhur xarici universitetlərin kurslarının olduğu bir platformadır və hamı tərəfindən sevilən və məşhur bir platformadır. Mənim də fikrimdə vardı Kursora platformasında tədris almam. Sadəcə sırf LinkedIn-də bu postu gördüyüm zaman eyni ilə mən həqiqətən də buna müraciət etməliyəm dedim və mənə həqiqətən də qatqıları çox oldu. Həm iş yerimdə, həm yumşaq bacarıqlarımı inkişaf etdirməyimlə həqiqətən də mənə çox böyük bir qatqı sağladı. Həmçinin mən burada bir neçə dənə kursdan faydalandım dediyim kimi, yumşaq bacarıqlar, leadership, kommunikasiya bacarıqları, həmçinin texniki bacarıqlar, bulud texnologiyaları, süni intellekt, məlumat analitikası, məlumat mühəndisliyi, məlumat elmi, yəni data science ilə əlaqəli bir neçə dənə kurs götürdüm və çox qısa zamanda həm işimdə tətbiq edə biləcəyim məlumatlar əldə elədim, həm də mənə gələcəkdə həqiqətən də faydalı ola biləcək məlumatlar əldə elədim. Bu kursların bir neçə üstünlüyü də var idi mənim baxış bucağımdan baxıldığı zaman. Bunlarda layihə əsaslı yəni tapşırıqlar var idi. Bu da həqiqətən də belə bir problemlə, yəni iş zamanı, real keyslər üzərindən getdiyi üçün, əgər işdə hər hansı bir texniki problemlə qarşılaşdığınız zaman nə edə bilərsiniz şəklində olduğu üçün onların, bu real keyslərin bizə həqiqətən də çox böyük üstünlüyü oldu ki, biz də məsələn iş yerində bu real keysləri iş yerində bu şəkildə tətbiq edə biləcəkdik. Ona görə bizə olduqca çox faydalı oldu. Həmçinin dil kursları da var idi. Mən bir neçə dənə dil kursuna qoşuldum və hələ də davam edirəm. Həqiqətən də çox-çox maraqlı kurslar var.
Və inanıram ki, bu kurslarda qoşulmaqla, yəni sadəcə bizlər yox, gələcək davamçılar da eyni şəkildə bu kurslara qoşulacaq və özünü inkişaf baxımından çox faydalı olacaq onlara. Və onu da qeyd edeyim ki, bu qısa müddətdə və yaxud da uzun müddətdə olmasına asılı olmayaraq, ən birinci məqam insanda inamın olması və məqsədlərinin olmasıdır. Əgər insan inamı varsa və özünə inanırsa ki, mən bunu bitirəcəm, həqiqətən də çox qısa zamanda belə yüksək uğurlar əldə edə bilər. Ona görə inamlı olmalı və məqsədlərin arxasınca qaçmalıdır hər bir insan, belə düşünürəm. Nərmin xanım, bəs belə bir sual da vermək istəyirəm. Ümumiyyətlə, bizi izləyən gənclər, bizi izləyən tamaşaçılar necə qoşula bilərlər, necə müraciət edə bilərlər və onlara geri dönüş müddəti nə qədər çəkir? Sizədir, hansı kriteriyalar nəzərə alınır bu valinə alınırız? Hazırda Dürsi Akademiyası layihəsinə açıq müraciətlər təəssüf ki, yekunlaşmışdır 2023-cü ilin sentyabr ayında. Müraciət olmuşdu və çox qısa bir müddət ərzində 7000-ə yaxın vətəndaşımız qeydiyyatdan keçmişdir. Lakin layihəmizin növbəti mərhələsi və daha geniş bir formada biz start verməyi düşünürük bu ilin sentyabr ayında. Bu zaman biz həm 4SİM-in, həm digər İqtisadiyyat Nazirliyinin, Təhsil İnkişaf Fondu və digər dövlət qurumlarının hesablarında elanlar paylaşılacaq bütün sosial media hesablarında. Oradan izləyə bilərlər, qeydiyyatdan keçib layihəyə qoşula bilərlər. Bəs bu layihənin davamı necə olacaq? Layihənin davamını biz Nation Program, yəni Milli Program adlandırırıq. Bu dəfə əvvəlki layihədən fərqli olaraq Coursera platformasında təqdim olunan bütün kurslar, hansı ki bu 8000-dən çox kurs edir, bütün kurslar vətəndaşlarımıza təqdim olunacaq. 6 həftə ərzində onlar kataloqdakı istənilən bir kursdan yararlanmaq imkanı əldə edəcək və ümumilikdə bir il ərzində layihəmizdən 200000-ə yaxın vətəndaşımız yararlanacaq. Və bu dəfə əvvəlki layihədən yenə də fərqli olaraq kursların yarısı, yəni 4000 kurs süni intellekt vasitəsilə Azərbaycan dilinə tərcümə olunacaq və Azərbaycan dilində alt yazılarla kursları izləmək imkanı olacaq. Həmçinin Coursera platformasının öz dili də Azərbaycan dilində olacaq və bütün kursların materialları, PDF materialları da Azərbaycan dilində təqdim olunacaq. Bura daxil də elektron kitablar, təqdimatlar və s. Həmçinin layihə çərçivəsində Coursera şirkəti tərəfindən çox gözəl bir imkan bizə təqdim olunur. Bu Talent Pipeline proqramıdır. Talent Pipeline proqramı vasitəsilə işə götürənlər, yəni qurumlar, şirkətlər Coursera-da 4C Akademiyası çərçivəsində kurs keçmiş hər bir şəxsin və milli proqram çərçivəsində kurs keçən hər kəsin öz backgroundunu, yəni götürdüyü kurslar və s. barədə məlumatlar əldə edə biləcək və işə götürənlərlə, yəni bu platforma işə götürənlərlə kurslar bitirən arasında bir kommunikasiya olacaq. Bu da bizim üçün böyük bir imkan olacaq, bizim həm də istifadəçilərimiz üçün. Yəni bu üstünlüklərin hər birisi, necə deyərlər, istifadəçilərin daha rahat şəkildə bu kurslardan yararlanmağı üçündür və ümid edirik ki, uğurlu da alınacaq elə layihənin davamında da. Müsəlva xanım, bəs siz necə, yəni hansı üstünlüklər barədə düşünürsünüz layihənin? Siz də biraz fikirləriniz bizim üçün maraqlıdır. Coursera ümumiyyətlə özü bir üstünlükdür. Yəni, Coursera-ya qoşulmağın özü bir üstünlükdür. Çünki orada artıq proqramlara qoşulanda və ilkin nəticələrdə, ilkin elə dərslərdən, etaplardan keçdikcə görürsən ki, müəyyən bir artıq o öz biliklərində, bacarıqlarında müəyyən dəyişikliklər olur. Əsas üstünlüklərindən biri odur ki, burada paralel olaraq kurslardan istifadə eləmək mümkündür və Coursera buna imkan verir, şərait yaradır. Mən özüm paralel oxumuşam. Çünki hər kəs mənə 2 aya yaxın biz bu Coursera təlimlərində olduqsa, verirdi ki, bu qədər müddətdə oxuduğum proqramların bəzisi 6 həftəlikdir, bəzisi 8 həftəlikdir, necə satdırırdın? Mən bunları paralel oxumuşam. Sadəcə olaraq belə görüntü yaranmasın ki, sadəcə oxumaqdır. Xeyr, hər proqramda quizlər var, mərhələlərə keçmək. İmtihanlar. Bəli, imtihanlar. Və elə proqram var ki, orada dərsdən çox onun imtihanı var. Yəni, bir dərsdən sonra quiz gəlir, bir dərsdən sonra yenə tapşırıqlar gəlir və o tapşırıqların qiymətləndirilməsi, baxmayaraq ki, bu onlayn deyil, bir çox hallarda qiymətləndirməni ilə o layihəni təqdim edən müəllimlərin özləri tərəfindən aparılır. Bəzən olur, başqa ölkələrdən olan iştirakçılarla təqdim olunan o layihəyə qiymətləndirilmə aparılır. Onun qiymətləri bəzən olur, kursu bitirirsən, amma sertifikat bir qədər sonra gəlir. Çünki bütün o
verdiyin imtahanlar, göndərdiyin o təqdimatlar hamısı qiymətləndirilir ondan sonra. Sadəcə olaraq üstünlük tərəfi budur ki, mən istədiyimi seçə bilirəm, yəni geniş imkan yaradılıb, istənilən istiqaməti və o paralel olaraq onları oxumaq mümkündür. Yenə həmkarlarıma qoşulurum ki, burada inam, iradə, qətiyyət, məqsəd şərtdir. Yəni istəyəndən sonra sözsüz ki, yəni hər şeyi əldə etmək olur və asandır. Yetər ki, o istək olsun, sevgi olsun. Sevinç xanım, gənclərə, yeni qoşulmaq istəyən insanlara ümumiyyətlə hansı sözləriniz, hansı tövsiyələriniz var? Biraz da siz eşitək. Əgər ki, belə bir proqramın var olduğunu görüblərsə, xəbərləri varsa, sadəcə tərəddüd edirlərsə ki, məsələn, dərsim var, məsələn, universitetim var və yaxud da işləyirəm, qəti sürətdə belə bir tərəddüdləri olmasın. Çünki mənim özüm eyni zamanda magistr oxuyurdum, daha doğrusu bu il bitirirəm, magistr oxuyurdum, eyni zamanda işlər. Həqiqətən başım çox qarışıq idi, amma mən bir dəfə istifadə etdiyim üçün bilirdim necə faydalı olacağını. Həm də mənim artıq məqsədlərim var idi konkret ki, nə üçün mən bura qoşuluram. Özlərində ilkin olaraq məqsədləri olsun ki, sadəcə olaraq kurs götürüm deyil. Mənə nə lazımdır, nə axtarıram və bunu necə axtarmaq lazımdır. İkinci olaraq isə mütləq şəkildə qoşulsunlar, yəni qətiyyən peşman olmayacaqlar. Yəni qoşulandan sonra artıq hər şey yaxşı olacaq. Qoşulandan sonra artıq başa düşəcəklər ki, nəyi qazanırlar. Nəmi xanım, son olaraq bir layihə rəhbəri olaraq sizinlə fikirləriniz maraqlıdır bizə. Hər kəsi ömür boyu öyrənməyə, qoşulmağa və həmçinin öz rəqəmsal bacarıqlarını inkişaf etdirməyə, çalışdığı sahəsindən, peşəsindən asılı olmayaraq rəqəmsal dünyaya iniş etməyə dəvət edirik. Və bunun üçün də ən yaxşı alətlərdən biri məhz Coursera platformasıdır. Ona görə də sentyabr ayından start verəcək milli proqram layihəmizdə aktiv iştirak etməyə dəvət edirik hər kəsi. Ümid edirik ki, bu çağırışa bizi izləyən tamaşaçılarımız da hədiyyələr. Çox sağ olun gəldiyiniz üçün, sizə işlərinizdə uğurlar arzu edirik. Daha bol-bol maliyyətlər əldə edəcəksiniz. Bir daha təşəkkür edirik. Sağ olun. Bəli dostlar, beləcə bir buraxılışın da sonuna gəldik. Magda, başqa hansı mövzuların müzakirə olmağını istəyirsinizsə, bizə sosial şəbəkə hesablarına yazmağı unutmayın. Sağ olun, salamat qalın.